Bismillahirrahmanirrahim. Allah'ın rahmet ve selamı üzərimizdə olsun inşallah. Ramazan ayının 22-ci günü hamımız üçün mübarək olsun. Allah bu ayın hörmətinə bizləri bağışlasın inşallah. Bu gecələr Həzrət Əli əleyhissalamın şəhadət günləri və şəhadət gecələri müqəddəs bir gecələr. Babul Həvaic Əmir-əl-Müminin Əli əleyhissalam. Allah'tan istəyək ki, Allah Teala o ağamızın şəfaətini həm bu dünyada, həm o dünyada bizlərə nəsib eləsin inşallah. Qədir gecələri, müqəddəs gecələr, qədrini bilmək və Allah'a təvəssül etmək, Allah'tan bütün hacətlərimizi istəmək. Qədir gecəsi qüsul etməklik müstəhəb və gözəl. Qədir gecəsində səhərə qədər oyaq qalmaqlıq, dua etməklik, coşan Kəbir duasını oxumaqlıq, İnnə ənzəlnahu fi leylətil qadr surəsini çox oxumaqlıq, başa Qur'an qoyub bikə ya Allah dualarını oxumaqlıq, məxsusən 2 rəkat Əhya gecəsinin ya Qədr gecəsinin namazı, niyyətimiz bu cürdür. Qədr gecəsinə məxsus olan ya Əhya gecəsinə məxsus olan 2 rəkat namazı qılıram qurbətən ilallah, Fatihəni oxumaq, ardıcaq 7 dənə İxlas surəsini oxumaq, 2-ci rəkətdə də eyni ilə bu cür təşhür salam verib namazı tamam etməklik. Namazdan sonra yaxşıdır ki, insan 70 dəfə ya 100 dəfə Əstəğfirullah Rabbi və ətubu iləh, ya Əstəğfirullah Rabbi və ətubu iləh əvəzinə Əstəğfirullah və ətubu iləh demək və 70 dəfə ya 100 dəfə Allahümmə əl'ən qətələtəl əmirəl-müminin duasını oxumaq. Yəni Allahım əleyhissalamın qatilinə lənət elə. Hər kəs bu namazı qılandan sonra bu duanı edərsə, Allah Teala o yerindən qalmamış, Allah Teala onun bütün günahlarını bağışlayar. Əsas mövzu, əsas məsələ budur ki, gecə qəflət etməyəsən, həmin günü dərk edə biləsən və Allahın məhəbbətini, sevgisini qazanasan inşallah. Peyğəmbər əleyhissalam buyurur ki, Mən əhya leylətəl qadri havlə anhul azabən ilə sənətil qabiləh. Peyğəmbər əleyhissalam buyurur ki, hər kim ki əhya gecəsini səhərə qədər oyaq qalsa, Allah Teala gələn ilə, yəni qarşıdan gələn ilə qədər bütün bəlaları, bütün əzabları o bəndədən dəf edər. Çalışaq ki, inşallah gecə qəflətdə olmayaq. Duhan surəsinin 3-cü, 4-cü ayəsində Allah Teala belə izahat verir. Bismillahirrahmanirrahim. İnnə ənzəlnahu fi leyləti mübarəkə. İnnə kunnə munzirin fiyhə yufraqu kullu əmrin həkim. Allah Teala buyurur ki, biz bu kitabı çox bərəkətli bir gecədə nazil etdik. Gecələr çoxdur, günüzlər də çoxdur. Amma bərəkətli gecələr, bərəkətli günüzlər Allahın nəzərində xas günlərdir. Onlardan biri Qədr gecəsidir. Və Qədr gecələridir ki, Allah Teala bu bərəkətli Qədr gecələrində Qur'anı nazil etdi. Biz bu kitabı çox bərəkətli gecədə nazil etdik. Biz həqiqətən inzar edənik və edirik. Yəni insanları inzar edirik, insanlara müqəddəs, hikmətli kəlamları, ruzləri, bərəkətləri, insanın təqdirində olan əməlləri Qədr gecələrində nazil edirik. Hər əmr Allahın hikməti ilə tənzim və təyin edilir və edilib. Yəni bütün tənzimlər, bütün təyinlər, insana nazil olan təqdirlər, təyinlər Allah tərəfindən, Allahın əmri ilə Qədr gecələrində verilir. Yəni insanın ömrü, insanın ruzusu, insanın bərəkəti, insanın başına gələn bəlalar, musibətlər, xeyirlər, şərlər hamısı Qədr gecələrində insan üçün səbt olunur, yəni yazılır. Həs insana insaf deyilmi
insan ildə bir dəfə, 2 dəfə əhyə gecələrində otura və Allahı yad edə, dua edə, məğfirət istəyə, özünün, ailəsinin, ata-anasının bağışlanması üçün dua edə. Allahdan istəyək ki, Allah tövfik versin bizə bu gecə inşallah ki, qəflət yuxusundan ayılaq və Allahımızı gözəl bir formada dərk edə inşallah. Allahım, sən hikmət sahibisən. Biz cahillərə öz lütfünlə rəhm elə. Bizləri düz yola hidayət elə. Bizlərə aqibət və xeyr elə. Özümüzü, atamızı, anamızı, qardaş bacılarımızı, övladlarımızı bağışla. Ölənlərimizin ruhunu şad elə. Allahım, əskərlərimizi qoru. Cəmi şəhidvallarımızın ruhunu şad elə. Cəmi qazilərimizə kömək ol. Onların sıxıntılarını həll elə. Ölkəmizdə həmişə əmin-amanlıq, sabitlik bərqərar elə. Ağamız İmam Zaman Əleyhisselamın zuhurunu təcil elə və bizlərə yaxın elə inşallah. Allahümmə əcilli vəlikəl fərəc və salli ələ Muhammed və ali Muhammed. Vəssalamu aleykum və rəhmətullahi və bərəkətuh.